Mayın 1-dən ölkədə balıq ovu dayandırılır. Qadağa sentyabra qədər qüvvədə olacaq. Artıq Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən mütəmadi olaraq tədbirlər keçirilir. Belə deyək, balıq turlarının yığışdırılması, qanunsuz balıq ovlamalarının qarşısının alınması onsuz da il ərzində mütəmadi keçirilir. Sadəcə may ayının 1-dən balıq populyasiyasının bilirsiniz ki, artım mövsümü hesab olunur. Məhz bu mövsümdə balıq ovlanılması qadağandır. Vətəndaşların balıq ovuna məşğul olan vətəndaşlarımızdan üzümü tutub xahiş eləmək istəyirəm ki, daha duyarlı olsunlar, daha bu məsələyə məsuliyyətli yanaşsınlar. Çünki balıq ovunun bu mövsümlərdə, balıq ovunun təşkil olunması artıq növbəti mövsümlərdə balıqların populyasiyasının nəslinin kəsilməyinə gətirib çıxardacaqdır. Nazirlik rəsmisinin sözlərinə görə, son illər balıq ovuna mövsümü qadağaların qoyulması və keçirilən tədbirlər nəticəsində su hövzələrində balıqların artımı müşahidə olunur.